Salam əzizləyicilər. Bugün ayın 21-i. Özünüz görürsünüz ki, yəni bu qoyuna mən quraq verirəm. Qoyunun yeri yox, yurdu yox. Bu fermanın ərazisidir, bura mənim yatağım. Gün gəlmişəm yatağa, and olsunlar. Çobanlar da kim gözündən ot tökür. Deyir, yer yox, yurt yox. Çobanlar çıxıb gedir, özüm də gəlmişəm bugün qoyun içinə. Belə çəkirəm, sizlə paylaşım, baxın. Qoyun satılır. Yataq, yəni bu... Şimdə bax, belə qoşlar da var. Bax, belə yetdiklər də. Qoyunum hamısı yetdik. Mənim qoyunum kiləmiyə, xaraşdan hamısı baladan çıxmışdı. İndi kiləmiyədir. Baxın, əzizləyicilər, qoyunumuza. Yerlər hamısı əkildiyindən, qoyunu mən qurot verirəm. Bax, qoyun görürsün ki, yatağın arasında qurot yer. Bu da təmiz 250 baş qoyun. Hımmısı da bax belə qızıl yerin bana, dımmıs yerə qızıl yerin. Bunu satıram. İnanmırsınız ki, gələndə də inşallah özünüz görəsiniz əzizləyicilər. And olsun Allahım birliyin, Allaha canım qurban. Yəni mən bu qoyuna qurot verirəm. Baxın. Yəni bu qoyun təcili satılır, təcili. Yeri yox bu qoyun təcili. Otumuz da qısarıb. Yəni bu qoyun satılır. Buyurub baxa bilərsiniz. 250 baş heyvandı dostlar. Çəkirəm, baxın. Və dəyərləndirin və qiymət verin. Qoyunuz artı 22-ci doğul. 2-4-2-ci. Hımmısı bax belə boşlara şişək, bax duruna boğa. Təpəlçikək yedik. Bal aldı, ekizdir. Yedən təpəlçikək. Qomular tərə təpəlçikək. Baxın dostlar. Bu da dostlara dostu. 800 manat almışam bunu gedib. Beylərdən Nərşaddan. Qoyunun içinə qatmışdım. Görürsünüz boşlara şişək. Bax bal aldı. Kiləmiyə doğru qoyun hamısı. İri quzul olur. Qoyunu qutusunu satmışam. Qoyun qayıdıb dubariyə doğuşur. Bax, deyib, qomrar şişəyən özü balalıdır. Qomrar şişəyən özü balalıdır. Qomrar şişəyən özü balalıdır. Yəni, buyurun, baxın, dostlar. İndi heyvana özünüz yazın ki, heyvan tanıyanlar, heyvana qiymət və dəyər verəsiniz də, inşallah. Vallahi yer olab bunu satmaq. Heç adamın